Siyazan rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Zarat kəndi ərazisində yerləşən mağazaların birindən mağaza sahibinə qarşı soyğunçuluq edən iki qardaş saxlanılıb. Bunlar Turxay və Elşən Fərzəliyevlərdir. Araşdırmalar zamanı məlum olub ki, saxlanılan qardaşlar qabaqcadan əlbir olaraq kənd ərazisində yerləşən ərzaq malları mağazasına daxil olublar. Bu zaman Turxay Fərzəliyev mağaza sahibinin onlara müqavimət göstərməməsi üçün qollarını tutub. Elşən Fərzəliyev isə kassadan 126 manat miqdarında pulları götürüb. Daha sonra isə onlar həmin ərazidən uzaqlaşıblar. Dindirilmə zamanı Turxay və Elşən Fərzəliyevlər törətdikləri hadisəni səmimi etiraf edərək peşman olduqlarını bildiriblər. Zərat kəndi mağazasından kassadan pul götürmüşük. Qardaşım tutub satıcının əlini mən götürmüşəm kassadan. Dediğim əməldən peşman. Hazırda faktla bağlı Siyazan rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.